Axşamınız xeyir olsun dəyərlilər izləyicilərim. Bu gün sizə Shiba haqqında məlumat vermək istəyirəm. Shiba da e, demək xəbərlər var. Hani bizim Shiba inumuz. Baxaq Shiba-ya, deməli bu gün qiyməti nə qədərdir? 32.30. Aha. Shibadan demək məlumat var, xəbərlər. Xəbərlər belədir ki ay dekabrın 25-i, yəni e, bu coinləri yenə yandırmaq istəyirlər. Yandırmaq o deməkdir ki, məsələn, e, Vitalik Buterin var, Ethereum-un yaradıcısı, yəqin ki, bir çoxlarınız bilirsiniz, bilməyənlər də bilsin, e, Ethereum haqqında girib oxuya bilərlər, yaradıcısı kimdir. Deməli, o e, Shiba coin-lərini almışdı və yandırmaq oldu ki, e, öz əlində olan coin-ləri e, bir e, demək Kaşlok-a göndərir o coin-ləri sıfırla sıfırlandırır elə belə o coinlər artıq yox olur. Və beləliklə e, bu coinləri yandırdığı zaman, deyək ki, e, məsəl üçün bir misal deyim, deyək 10 milyon ədəd e, ə, əgər coin varsa, 10 milyonun 1 milyonunu yandırırlarsa 900 milyon qalır və 9 milyon qaldıqda e, coinin dəyəri artır. Çünki nə qədər ki az olursa e, coinin qiyməti o qədər də də dəyərli olur. Məsələn e, Deyək ki, 10 də nə maşın gətirirlər ölkəmizə və onu da saylandılar. Yəni o 10 ədəd olduğuna görə həmin maşınların qiyməti baha olur və tələbat olur. Həmo istir ki, o maşını əldə eləsin və maşının qiyməti baha olur. Belə bir misal gətirdim, indi başqa cür misal da gətirmək olar. Və bu koyunları yandırmaq istilər ay 25-i. Hər dəfə demək, şibalar yandırdıqları zaman şibanın qiyməti Təbii ki, qalxır. Shiba-na deməli, axırıncı dəfə az yandırmışdılar 2 milyon ədəd. Yəni o təbii ki, nədir? 2 milyon ədəd burada yazsaq nə qədər eləyir? 2 milyon 64 dollar. Yəni bu bir e, gülünc bir bizim üçün belə deyək, rəqəmdir. Çünki Shiba coin-ləri həm indi ucuz, həm də ki, e, kifayət qədər sayı var. Say olaraq desək, Shiba-nın məlumatını burada daxil olsaq görürsüz. 589 trilyon 735 milyard 746 milyon 590 855 ədəd. Bunu yəni oxuyub qutara ana qədər də ə, çox böyük bir rəqəmdir həqiqətən. İndi görə 25 dekabrda ə, bir qismini yandırsalar, böyük bir qismini təbii ki, şibalarda qalxım müşahidə olunacaq. Yəni bu xəbərləri və, nəyə görə oxudum sizə dedim? Çünki əgər ə, coinləri yandırsalar, coinlərdə qalxma mövcud olacaq və siz də qazana bilərsiniz. Yəni bunu alıb saxlamaq lazımdır. Ondan sonra belə bir xəbərlər var burada. E, Görürsüz Shiba'nın e, rus dilini bilməyənlər üçün tərcümə eləyəcəm. Shiba böyük e, demək investorlar alıblar. Ayın 30-u, 11-ci ay, yəni noyabr ayında Shiba Inu-nu 1 milyon dollarlıq alıb e, təsəvvür edeyim. Ondan sonra Twitterdə, demək, bu haqqda məlumat var idi. Sonra dekabrın ikincisi e, kampaniya Ask şirkəti yəni 1 milyon yarım dollarlıq Shiba yığıb. Bir də ayın 2 dekabr e, 69%dir Shiba-nı e, saxlayan e, şəxslər yəni gəlir əldə ediliblər. Beləliklə indi özümüz qərar verin. Yəni Shiba çox perspektiv, perspektivli perspektivli coin idi alib saxlaya bilərsiz. Bu qədər. Elə dedim qısa bir məlumat verim yadımda ikən. Sizin də xəbəriniz olsun. Təşəkkür edirəm. Kanalı abunə olun, unutmayın. Layk like edin. Suallarınız olsa Telegram-a yaza bilərsiniz. Sağ olun.